Salam, hoş gördük əziz Müsiyyə TV izləyiciləri. Bugün də maraqlı qonaqlarla qarşınızdayıq. Hansı ki, həmin qonaqlar qalibiyyət sevinci ilə gəliblər. Karate üzrə Azərbaycan çempionatında Sumqayıt Atilla Karate Klubunun iki idmançısı Quliyevə Lalə və Nazənin bacıları iştirak ediblər və yüksək nəticələr qazanıblar. Bu münasibətlə həm qızları, həm də ataları Avropa və dünya çempionu Sərhəd Quliyevi dəvət eləmişik. Elə uşaqların müəllimi də Sərhəd bəydir. Salam, hoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Öncə təbrik edirəm sizi. Uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Sərhəd bəy, yarışa uşaqları neçə günə hazırladınız? İyul ayının 7-sində ölkə çempionatı keçirildi. Bir ay qalmış biz səhər məşqlərini eləyirdik, axşam məşqlərini eləyirdik. Çox güclü hazırlaşırdıq. İstər-istəməz bunların yerinə mən özüm həyəcanlıydım. Mən öz yarışlarıma çıxanda mən heç elə həyəcan keçirməmişdim. Öz qızlarım yarışa çıxanda mən çox belə həyəcan keçirdim. İstər-istəməz istəmirdim də, mənim qızlarım udusun, istəyirdim ki, o çempion olsunlar. Sağ olsunlar, Nazənin də 8-9 yaşlılar arasında 30 kg-da bütün rəqiblərinin üzərində qələbə qazanaraq ölkə birincisi oldu. Lalə isə 5 yaşı olmana baxmayaraq 6-7 yaşlılar arasında döyüşdü. 21 kiloda vuruşdu. Düz, indi bunun yaşı çatmırdı ora. 6-7 yaşlılar arasında döyüşərək ikinci yerə layiq oldu. Və sağ olsunlar ki, əziyyətimi yerə vurmadılar. Səhər məşqlərini, bu yarışa ölkə birincinə çox güclü hazırlaşırdıq. Səhər məşqlərini edirdik, günorta məşqlərini edirdik. Amma özləri deyirdik, hətta gedək məşq eləyək, yarışda istəyir ki, biz qalib gələk. Bir müəllim üçün şagirdlərin uğuru qürur verici bir şeydir. Üstəlik bu övladadırsa iki qat sevincisi keçirirsiniz. Bəli, bəli. Yəni, bu barədə sizin hisslərinizi öyrənək. Nazənin ölkə birincisi olanda, belə deyək də, finalda rəqibinin üzərində 5 saniyə qələbə qazandı. 5 saniyə qələbə qazandı və ölkə çempionudur və qaçaraq gəlib mənə qucaqlar ki, ata, bəs mən sənin başvurucu elədim, çempion oldum. O qıraqda mən baxanda, döyüşəndə, bunlar döyüşəndə mən bunları qıraqdan izləyəndə bir müəllim kimi, bir ata kimi izləyəndə həqiqətən də fəxr edirəm. Öz qızlarımdan ki, bunlar arenadadırlar. Bu böyük, belə deyək də, 500 idmançının içində bunlar həyəcanlanmırlar, özlərini itirmirlər, düzdür. Bunlara həmişə mən demişəm, qulağınız rəqibdə olsun, qulağınız məndə olsun. Qızları hər biri ayrı-ayrılıqda, yəni onlar neçənci yerə layiq görüldülər? Nazənin birinci yerə çıxdı, 8-9 yaşlar arasında birinci yerə çıxdı. Lalə isə 5-6-7 yaşlar arasında ikinci yerə çıxdı. Ümumiyyətlə, yarışın gedişatı necə idi? Yarış çox gözəl keçdi. 500-ə yaxın idmançı var idi. Ölkə çempionatı idi. Oradan indi birinci yerə, ikinci yerə çıxmaq indi belə deyək də çox çətindir. Bilirsiniz ki, indi 500 idmançının içindən Nazənin birə çıxdı. Mən necə deyim, ata üçün bir xoşbəxt bir anlardı onlar. Bir sevinc, sevindimdən bilmirdim ki, o sevincimin necə deyim, sözlərlə ifadə etmək olmurdu. Lalə də yenə deyirəm, 5 yaş olmana baxmayaraq çox yaxşı vuruşdu 6-7 yaşlar arasında, 2-yə layiq görüldü. İndi hələ onun yaşı düzü düşmürdü. Amma özüm dedim ki, qoy çıxsın döyüşsün 6-7 yaşlar arasında. Yenə də əziyyətimizi yerə vurmadılar, təşəkkür edirəm, sağ olsunlar. Bunların hələ gələcəyə qarşıdadır. İnşallah qarşıda bizim yarışımız olacaq. Oktyabr ayında Özbəkistanda Dünya Kuboku karate üzrə. İnşallah ora hazırlaşacaq Allahın köməkliyinə. Övladlarınızın əlavə başqa neçə nəfərlə məşğul olursunuz? Nə qədər şagirdiniz var? Var, yəni belə deyək də, başqa tələbələrim də var mənim. 20-yə yaxın, 25-yə yaxın tələbələrim var, karate ilə məşğul olurlar. İndi idman, belə deyək də, indi məcbur eləmək də olmur ki, sən çıxıb döyüşməlisən. Kim, mən məcbur eləmirəm, kim istəyirsə, onu mən çıxadıram, vuruşsun. Məsələn, elə valideyn var, deyir ki, mən uşaqları gətmişəm sağlamlığı üçün məşq eləsinlər. Yarış üçün istəmirəm yarışlarda vuruşsun. Amma elə valideyn var ki, biz sırf professional istəyirik ki, bizim uşağımız idmanla məşhur olsunlar. Bəs ümumi olaraq onların nəticələri qənaət bəxşdir sizcə, bir müəllim olaraq? Nə deyə bilərsiniz? Yarışda döyüşən idmançılar. Yarış əsnasında, ümumiyyətlə məşqlə zamanı. Belə deyək də, bu günlər biz onların üzərində əziyyət çəkib, onları düzgün yola yol göstərir, fiziki tərbiyə verir. Mən tələbələrimə də deyirəm ki, bax, siz də əziyyət çəkirsiniz, mən də əziyyət çəkirəm, valideynlərimiz də maddi cəhətdən əziyyət çəkir. Sizi biz yarışa aparırsa, mən demirəm birinci yer ver mənə. Bu məşq zalımıza yerinə gəlmək lazımdır. Bəli, indi birinci, ikinci, üçüncü yerə çıxsalar da,
yenə də mənim üçün onlar çempiondular. İkinci, üçüncü yer gətsələr də. Ümumiyyətlə yarışa, ümumiyyətlə idmana yeni başlayanlara və yenidən və yaxud da başlamaq istəyənlərə siz bir müəllim olaraq nələr tövsiyə edərdiniz? Mən buradan üzümü tuturam gənclərimizə, valideynlərə üzümü tuturam ki, birinci, hansısa bir idman növündən övladlarını istəyirlərsə, övladlar hansısa bir idman növünə məşğul olmasını istəyirlərsə, birinci o müəllimlər haqqında maraqlanmalıdırlar. O müəllimlərin lisenziyası haqqında yenə də burada mən deyirəm, lisenziyası haqqında maraqlanmalıdır. Nəticəsi var mı o müəllimin? Yoxdur. Lisenziyası var mı? Məşqçilik hüququ var mı? Məşq keçməyə hüququ var mı? Onun məşq keçməyə yoxsa yoxdur. Çünki bəzi xoşa gəlməz situasiyalar olur. Bəli, bəli. Bu zamanlarda indi siz özünüz də yaxşı bilirsiniz ki, zal idman zalında uşaqların ölümü ilə bağlı olaraq valideynlərdə güvən hissi də azalır. Bəli, mənə nisbət və belə deyim, indi bu dəqiqə məsələn mənə zənglər gəlir, deyir biz sizi tanıyırıq, istəyirik ki, övladlarımızı sizin yanınıza və sizə etibar eləmək istəyirik. Əlbəttə ki, bizə etibar düzgün müəllimin yanına qoymalıdırlar. Sabahları o valideyn o uşağını gətirib bizə sağ-salamat ötürürsə, biz də sağ-salamat onun özünə qaytarmalıyıq uşaqlarını. Fərqi yox, siz çöldə məşqlər eləyək, bulvarda istəyir, nədir, məşq zalımızda biz yenə də o övladlarımızı valideynlərə təhvil verməliyik sağ-salamat. Çünki onlar bizim gələcəyimizdir. Dünya çempionu, Avropa çempionu belə deyək də olmaq asandır. Əsas odur ki, insan olmaq lazımdır. Mən hər bir tələbəmin öz dilində danışıram mən. Nə olsun ki, biz müəllimi duraq, indi uşağı vurmaq olmaz, başa salmaq olmaz, idman cəzaları var. Bəli, çünki hər tələbədə qavrama fərqli olur, onun da öz üsulu olur da. Bir müəllim olaraq siz daha yaxşı bilərsiniz, onların psixologiyası fərqli olur. Bəli, bəli, bir dəqiqə mənim tələbələrim var. Necə deyim, indi Nazənin gildə yaxşı bilirlər, o qədər evdə saxlayıblar ki, ata-ana istəyir ki, bir açılışsın uşaqda, bir çıxsın cəmiyyətsinə, bir idman eləsin. Valideyn özü də gəlib qıratan baxır, deyir, müəllim, Allah sizə səbir versin. Yəni, biz öz uşağımızı bilirik ki, amma biz buna öyrəşmişik artıq. Yəni, bizim borcumuzdur ki, onu biz, necə deyim, idmanı sevdirmək, düzgün yol göstərmək bizim borcumuzdur. Deyirik, belə şeylər, hallar çox olunursa. Uşaqlar hisslərini bölüşmək istəyərmi? Danışsın Nazənində, ailədə. İmtihan yarışlarda həyəcan var idi mı? Növbəti yarışlara necə hazırlaşırsınız? Güclü hazırlaşırıq növbəti yarışlarımıza. Qələbə qazanacağınıza inanırsınızmı? Bəli. Necə hazırlaşırsan? Məşq edirsən hər gün? Bəli. İnşallah nailiyyətləriniz bol olsun. İnşallah. Uğurlar arzulayıram və Azərbaycan bayrağı daim zirvələrdə dalanmağa layiqdir. Amin, bizim borcumuzdur belə bir övladlarımızı. Valla, mən tələbələrimə də deyirəm ki, mən ayrı seçkilik yaratmam. Hamımıza eyni gözdə baxıram. Əsas odur ki, belə deyək də, müəllimin gözü tutsun sizi. Mən bilim, məsələn, bunlar mənim üz üstünəm, övladlarım olmağına baxmayaraq, bilirəm ki, yarışa çıxanda bunlar başımızı eləyəcələr. Yəni, mən tələbələri, mən bunlara fərq qoymuram. Hamısına eyni gözlə baxıram. Çünki hər biri sizin qürur mənbəyinizdir. Bəli, əlbəttə ki, onlar bizim fəxrimizdir, gələcəyimizdir. Biz də bir müəllimlərin də borcudur ki, biz müəllimləri vətən üçün, xalqımız üçün sağlam. Təbii ki, Azərbaycanı təmsil edirlər istər dünyada. Bəli, sağlam idmançı, necə deyim, sağlam övlad yetişdirək. Sabah Dünya Avropa çempionatlarında, məsələn, Nazənin, Lalə kimi idmançılar bizim bayrağımızı yüksəlsinlər, himnimizi səsləndirsinlər, biz də baxıb fəxr eləyək. Çox sağ olun ki, gəldiniz. Təşəkkür edirəm. Daim qələbə sevinci ilə gələsiniz buralara. Təşəkkür edirəm. Mən də sizə öz təşəkkürümü bildirirəm ki, hər zaman bizi işıqlandırırsınız. Hər zaman bu gözəl balalarımızı, idmançılarımız, gələcəyimiz olan balalarımızı işıqlandırırsınız. Sizə çox-çox təşəkkür edirəm. Misiya TV-nin rəhbərinə də təşəkkürümü bildirirəm. Minnətdarlıq, təşəkkür edirik. Bizim bugünlük bu qədər. Verilişimizin növbəti buraxışlarında yenidən sizinlə olacağıq. Salamat qalın.